biz Tofiq Quliyevin qonağıyıq, evindeyik və ondan yadigar qalan bu kitablar, bu albomlar hər biri bizi hansısa bir dövrə aparır. Ən çox bəlkə 50-ci, 60-cı illərə aparır. Maraqlıdır. Görüş filmi Tofiq Quliyevin və Şövkət xanımın qarşılaşdığı ilk film idi. Və Şövkət xanımın ifasında bu filmdə biz Tofiq Quliyevin bəstələdiyi axşam mahnısını eşidirik. İfaya gəlincə, Şövkət xanım bunu necə ifa edib, Allah? İnsan bu ifadan sonra uzun müddət özünə gələ bilmir və insana həqiqətən təsir göstərən xüsusiyyətlərdən biridir. Əli deyən və onun özünün ifa elədiyi musiqi aləti yadigarımızdır. 1959-cu ildə Rıza Təhmasib Onu bağışlamaq olarmı bədii filmini lentə aldı. Filmdə Şövkət xanımın səsini eşidirik. Qəmgin mahnı, mahnı belə adlanırdı və bunu Şövkət xanım ifa etmişdi. Filmdə həm də Mirzə Babayevlə Şövkət xanımın da dueti var. İkisi də o mahnını bir bəndi, biri bir bəndi, o birisi ifa edir və bir-birlərini nə cür tamamlayırlar. Bu mahnını həm Şövkət xanım, həm də Mirzə Babayev ayrı-ayrılıqda da ifa ediblər. Amma gəlin etiraf edək ki, duetdə alınan iki böyük sənətkarın ifasında, Şövkət xanımın və Mirzə müəllimin ifasında bu duet tam əvəzsizdir. Fürsətdən istifadə edib, əziz sirdaşlarım, sizə bir anonsu da vermək istərdim. Biz Yaddaş Çəkiliş Qrupu yaxın zamanlarda inşallah hökmən Mirzə Babayev haqqında da çəkilişlərə başlayacaq. Amma hələlik söhbətimiz Şövkət xanım haqqındadır. Radiomuzda belə bir veriliş vardı. Axşam görüşləri. Veriliş elə Axşam görüşləri adlı mahnı ilə başlayıb. Tofiq Quliyevin bəstələdiyi bu mahnı. Həyatın bir çox sahələrinə həsr olunan bu buraxılışa diqqəti yönəldən həm də həmin o mahnıdır. İnsan istər-istəməz axşam görüşləri mahnısını dinləyirdi. Çünki bunu yaradan insanlar vardı. İfaçısı Şövkət xanımıdır. Sözləri Zeynal Cabbarzadənin idi. Musiqisi isə Tofiq Quliyevin. Məclisimiz xoş olsun, şən mahnılar xoş olsun. Məclisimiz xoş olsun, şən mahnılar xoş olsun. Deyək sevinç xoş olsun, axşam görüşlərinə, axşam görüşlərinə. Dostlar, Professor Rəcəbovun bağına alma oğurluğuna getməli idilər. 1955-ci ildə azərbaycanlı rejissor Lətif Səfərov Bəxtiyar filminin çəkilişlərinə başlayır. Amerika musicallarına cavab olaraq lentə alınan bu film musiqili bir film idi və təbii ki, mahnılar ifa olunmalı idi. Yeniyetmə uşaqların səsini canlandırmaq üçün Rəşid Behbudovun səsi uyğun gəlməzdi. Buna görə Şövkət xanımı dəvət edirlər. Şövkət xanım bu filmdə iki mahnını ifa edir. Birinci mahnı Bəxtiyar hasarın üstündə olarkən ağacda alma mahnısını ifa etməli idi. Fikir verin, Şövkət xanım ustalığını və xalq musiqisinə və onun sözlərinə olan münasibətini bildirmək istərdim. Bakı dialektində ağacda sözü yoxdur. Amma mahnıda ağacda alma deyə Şövkət xanım tələffüz edir. Hətta erkən ifaçılıq dövründə belə o hər bir xırdalığa diqqətlə yanaşmağı özünə təlqin etmişdi. Ağaclar elə şubabalar gedər, qız sevən olan halabalar gedər, qız sevən olan halabalar gedər. Ağaclar elə şubabalar gedər, ağaclar elə şubabalar gedər, dərsə bətəyi onu babam gedər, dərsə bətəyi onu babam gedər. Baxmayaraq ki, Şövkət xanım hələ çox gəncdir, amma artıq o böyük
sənətin işartıları özünə əməlli başlı bir ruza verir. Bu, təkrarsız bir sənətkardır. Bu, əvəz olunmaz bir sənətkardır və əvəz olunmaz bir ifaçıdır. Onu da qeyd etmək istərdim ki, Bəxtiyar filmi kinoda Şövkət xanımın müğənni kimi çıxış etdiyi ilk filmdir. İrəlidə onu möhtəşəm filmlər və möhtəşəm ifa. Şövkət xanım mənim üçün sənət fədaisi olmaqla Azərbaycan milli musiqi sənətimizdə qadın sənətkarlar arasında əvəzi olmayan bir şəxsiyyətdir. Hər bir cəhətdən ifasına biganə qala bilmirəm. Çox sevirəm onun ifasını. Və buradan keçəndə hər zaman bu barilyefə diqqət yetirirəm. Ona görə ki, Şövkət xanım bu binada yaşayıb və bu binada onun barilyefi var. Amma hər şey 55-ci ildən başlayıb. Bəxtiyar Bədii filmini kinorejissor Lətif Səfərov çəkirdi. Və bu çəkilişdə Şövkət xanımın da səsi var idi. Biz bu barədə sizə artıq danışdıq. Çox güman ki, elə həmin o filmdən sonra onların arasında sevgi hissləri yaranır. İnsan onu sanı yaradı, yaradı. Bu həyatı əlifası, məhəbbət, məhəbbət. Ən iklərlə ənik yazı, məhəbbət, məhəbbət, ah məhəbbət. Onlar o zamanlar 28 aprel, indiki 28 may küçəsində yerləşən bu əzəmətli mülkdə 4-cü mərtəbədə bərabər yaşayırlar. Fürsətdən istifadə edib, çəkilişimizə yardım göstərdiyinə görə, Şövkət xanımı haqqında məlumatları ilə bizimlə bölüşdüyünə görə, onun gəlini Gülnara xanıma dərin minnətdarlıq bildirmək istərdim. Həmçinin minnətdarlığımı Şövkət xanımın oğlu Bəşir bəyə bildirmək istərdim. İllərdən bəri davam edən gözəl münasibətlərimizə görə. Çay. 1955-ci ildə o Lətif Səfərovla olan izdivacından sonra Lətif Səfərovun mənzilinə köçür. Evdə çox gözəl məclislər keçirirlərdi. Təsəvvür edirsiniz, qonşularından biri Cahangir Cahangirovdu. Və o zamanənin ən gözəl nəğməkar şairlərindən biri Zeynal Cabbarzadı tez-tez ya Şövkət xanımgilə, ya Cahangir müəllimgilə təşrif buyurardı. Bəzən evdə toplaşar, nəyisə müzakirə edərdilər. Və bu müzakirələr zamanı çox maraqlı və qəribə hadisələr baş verirdi. Bəzi mahnılar elə evdəki qonaqlıqlarda yaranırdı. Məsələn, Cahangir Cahangirov həmin dövrdə Misirdən yenicə qayıtmışdı. Əməllicə darıxmışdı Azərbaycan üçün. Məclisdə ana yurdundan o qədər bəlağətlə danışırdı, o qədər gözəl danışırdı, xatirələrlə bölüşürdü ki, Zeynal Cabbarzada da keçir, oturur bir qırağda, bir parça kağız tapır, cibindən qələm çıxarır və nəsə yazmağa başlayır. 15 dəqiqədən sonra şeiri oxuyur, ana yurdum şeirini. Yəqin ki, Cahangir də musiqisini bəstələyər. Cahangir keçir, əyləşir və təxminən yarım saatdan sonra ana yurdum mahnısının sözləri və musiqisi hazır olur. Şövkət xanım elə ordaca mahnını ifa edir. Beləcə, ana yurdun mahnısı Şövkət xanım Ələkbərovanın ifasında, Zeynal Cabbarzadənin sözlərinə yazılmış və Cahangir Cahangirovun bəstəsi ilə yaranmış bir musiqi şedevrimiz dünyaya gəlir. Uçub getsəm bir sən mənimsən, ana yurdum, ana yurdum, ay anam Azərbaycan. Bu hadisələrdən biri də Xan Şuşinskinin adı ilə bağlıdır.
Şövkət xanım xan əmini çox sevirdi. Bir ifaçı kimi. Və təbii ki, Xan Şirinskinin ifası onun yaradıcılığına çox böyük təsir göstərmişdi. 1959-cu ildə Moskva dekadasından əvvəl tam təbii, bədahətən, improvizə xarakterli bir hadisə baş verir. Xan əmi el havalarından birinin Şövkət xanımla ifasını, duetini istəyir. Gəl bu mahnını birlikdə oxuyaq və ona izah eləyir. O hansı hissəsini oxumalıdır, xan əmi hansı hissəsini. Və beləcə ilk duet yaranır. Və məhz sonrakı illərdə duetlər xan əmi ilə Şövkət xanımın bu duetindən sonra baş verir. Əllinci, altmışıncı illərin bəzi lent yazılarına qulaq asanda adam dəhşətə gəlir. Texnika olmaya-olmaya, yəni müasir musiqi alətlərindən söhbət gedir. Səs yazma avadanlıqlarından söhbət gedir. Bütün bu avadanlıqlar olmaya-olmaya bu cür səslənməni nə cür əldə etmək mümkünmüş? Mümkündür. Əgər bu aranjmanı maestro Niyazi kimi insan edirsə və bir məsələni də vurgulamaq istərdim, əziz sirdaşlarım. Siz yəqin ki, bu ifanı heç zaman eşitməmisiniz. Qaragilə mahnısını. Şedevr bir ifadır. Şedevr bir aranjmandır. Çünki onu maestro Niyazi aranjman etmişdi və Şövkət xanım da ifa etmişdi. Gəl şəhər otağına, o yadan səni, Qaragilə o yadan. Nə gözəl xəlq eləyib, yaradan səni, qara gülə yaradan səni. Götürüb qaçıraq, aradan səni, qara gülə aradan səni. Qızıl güləsi, səbri kəsdi, sil gözüm yaşım, qara gülər ağlama bəz. Sil gözüm yaşım, qara gülər ağlama bəlləsin. Məşədi İbad və ya O Olmasın Bu Olsun bədii filmini xatırlayırıq. 1956-cı il çəkilişləri Hüseyin Seyidzadə tərəfindən aparılır. Bu filmə Azərbaycanın ən məşhur aktyorları, sənətkarları cəlb olunub. Bu filmdə bir neçə həssas məqam var və bu həssas məqamlardan biri Rüstəm bəyin evində baş verən məlum hadisədir. Qulluqçu Sənəm pilləkəna çıxır, əyləşir və biz Şövkət xanımın səsini eşidirik. Dahi Füzulinin sözlərinə yazılmış tutuşdu qəm oduna qəzəli səslənir. Görün Şövkət xanım bu səhnəni nə cür yaradıb. Tutuştu qəm oduna şad gördün köyüm Nüqəyi doldu o azad gördün köyüm Ay aman aman ay ay Yazık ...1958-ci ildə Azərbaycan xalqı görkəmli Azərbaycan şairi Məhəmməd Füzulinin anadan olmasının 400 illiyini təntənə ilə qeyd edir. Cahangir Cahangirov 58-ci ildə Füzuli kantatasını bəstələyir və bu kantatanı Şövkət xanımı ifa edir. Allah, belə ifa olar. Müxtəlif əsərlər var ki, onu Şövkət xanımın adı ilə bağlayırlar. Füzuli kantatası da belə idi. Şövkət xanımdan sonra onu oxumağa cəhd edənlər olub.
Amma gəlin etiraf edək ki, heç kəs, heç bir müğənnimiz, xanəndəmiz Şövkət xanım qədər bu kantatanın, bu əsərin, bu şeirin, bu qəzəlin dramaturgiyasını aça bilməyib. Çox qəribə bir hiss idi. Mən heç cür bunu sözlə ifa edə bilmirəm. Hər bir şey, Şövkət xanıma xas olan hər bir xüsusiyyət, istər mahnının ifası, istər onun geyimi, saç düzümü, səhnə mədəniyyəti, kamera qarşısında dayanması, bunlar hər biri bir fenomendir. Yalnız Şövkət xanıma xas olan bir fenomendir və maraqlı burasıdır ki, məhz Şövkət xanım müəyyən əsərləri ifa edəndən sonra və estrada janrında daha çox çalışdıqdan sonra estradanın o zamanlar kraliça sözü işlənməzdi. Ayıb idi belə şeyləri söyləmək. İndi bu sözlər çox ucuzlaşıb. Amma o həqiqətən kraliça idi. Əvəz olunmaz kraliça idi. Və özündən sonra öz varisini öz dilindən söyləmişdi. Bu barədə biz hələ irəlidə danışacağıq. Hələlik isə Cahangir Cahangirovun bəstələdiyi və Məhəmməd Füzulinin qəzəlinə həsr olunmuş Şövkət xanımın ifasında Füzuli kantatası məni candan usandırdı. Cəfadan yar usanmaz mı? Məni candan usandırdı. Cəfadan yar usanmaz mı? Usanmaz mı? Fələklər yandı yavimdə Muradım şəm yanmaz mı? Muradım şəm yanmaz mı? Fələklər yandı yavimdə Muradım şəm yanmaz, şəm yanmaz mı? ...1958-ci ildə Həbib İsmailov film işləyir, Ögey Ana bədii filmi. Filmdə çox gözəl musiqilər var və bu musiqinin bəstəkarı Tofiq Quliyevdir. Müxtəlif mahnılar sırasında bir mahnı da var. Mənim əziz Güloğlum. Şövkət xanımın ifasındadır, təbii ki. Şövkət xanım bu mahnını o dərəcədə gözəl ifa eləyib ki, onun həm də bir ana olması diqqətimizdən yayınmır. Və bu mahnını da bir ana kimi, evladına olan hisslərini biruzə verən ana kimi ifa edib. Şövkət xanımın ifasında bu mahnı təkrarsızdır. Mənim əziz gül oğlum, gül oğlum, bülbül oğlum. Mənim əziz gül oğlum, gül oğlum, bülbül oğlum. Burada Bakının Nəbatat bağında gəzərkən Şövkət xanımın səsi gəlir qulağıma. Hansısa bir sakitlikdə və bu sakitlikdən gələn təkrarsız bir ifa, Durnalar mahnısı. Yeni gəlmişkən bu musiqi parçasında Şövkət xanımın geyiminə diqqət yetirin. Diqqət yetirirsiniz əynindəki plaş, başına bağladığı
Gəlin bu yerdə yeni bir söz öyrənək, əziz sirdaşlarımız. Ruslar buna kasınka deyir. Amma biz baş örtüyü və baş ləçəyi deyirik. Ləçək əslində ölçücə daha kiçikdir. Şəkidə olarkən mən bu sözü də öyrəndim. Çitmə. Başında çitməsi və bu hamısı ona necə gözəl yaraşır. Üstəlik ifası. Etiraf edək ki, heç kəs Şövkət xanım qədər onu gözəl və duyğulu və romantik ifa eləməyib. Bir ala gözünü soraqlayan Durnalara, durnalara Görmür mü görün Bir könül sındırmışam, o qədər gözəl və möhtəşəm bir mahnıdır ki, onu bir çoxları ifa edib və bu çoxların arasında Sibelcan da var. Bəli, o bu mahnını çox gözəl ifa edib. Amma mən öz fikrimdə sona qədər qalıram. Bu mahnı Şövkət xanımın ifasında təkrarsızdır. Və bu mahnının bütün zamanlarda, bütün ifaçıları arasında ən yaxşı ifa onun ilk ifaçısıdır, Şövkət xanımdır. Və heç kəs də bunun əksini mənə sübut edə bilməz. Mahnının sözlərində ay illər, dünən axşam sözləri var. Şövkət xanım bura bircə əlavə edir. Dünən axşam çağı. Bunu əlavə etməyin əhvalatı var yəqin ki. Hansısa bir əhvalat yəqin ki baş verib. Bu bizə naməlum qalacaq. Məlum olan odur ki, mahnıya qətiyyən xələl gəlmir. Əksinə, onu bir qədər də Şövkət xanım duyğulandırır. Qabahətim böyükdür Aylar dünən axşam dünən axşam Dilur kimi bir ürək Bir könül sındırmışam Dilur kimi bir ürək Bir könül sındırmışam 1966-cı ildə Azərbaycan kino rejissoru Əjdər İbrahimov Azərbaycan film və Mosfilm kino studiyalarının iştirakı ilə 26-lar bədii filminin çəkilişlərini həyata keçirdi. Çox maraqlı bir filmdir və biz Əjdər İbrahimovun yaradıcılığı haqqında ayrıca bir buraxılış sizə təqdim edəcəyik, əziz sirdaşlarımız. Bu filmdə 26-ların fəaliyyəti ilə bağlı çox maraqlı məqamlar var. Maraqlı məqamlardan biri də ondan ibarətdir ki, filmin müəyyən epizodları Moskvanın kino pavilyonlarında lentə alınıb. Böyük pavilyonda qonaqlıq səhnəsi lentə alınırdı və qonaqlıqda təbii ki, mahnı da ifa olunmalıdır. Müğənni xanım obrazına Ofeliya Məmmədzadə çəkilib, amma səs Şövkət xanımın səsidir. Çox gözlədim ya Şərab gətir saqi Dərdi kim unudar Şərab gətir saqi Suyla mən neyləyim Sevdirirəyim Filmin həm Rus, həm də Azərbaycan versiyaları var. Şövkət xanım saqi mahnısını həm Rus dilində, həm də Azərbaycan dilində ifa edib. Eyni məharətlə, özünün görünməməsinə rəğmən, amma mahnını dinləyərkən elə sanki bir Şövkət xanımın özünü görürük. O ki, qaldı çəkiliş məkanımıza, burada bir zamanlar 26-ların xatirə kompleksi var idi. Bu kompleks tarixə qovuşub, amma 26-lar filmi və bu filmdəki məqamlar, o cümlədən Şövkət xanımın ifası hələ də yaddaşlardadır. Как я долго жду Налей бокал полней Все уйдет, все пройдет Налей бокал полней 70-ci illərin əvvəlləri Azərbaycan dahi şairi Nəsiminin yubiley tədbirlərinə hazırlaşır və bu tədbirlər münasibəti ilə müxtəlif kino filmlər,
sənədli filmlər və eləcə də musiqilər bəstələnir və ifa olunur və bu ifalar arasında Şövkət xanımın da adı var. Nəsiminin şeirləri çox çətindir və ona musiqi bəstələmək bəlkə ondan da çətindir. Amma ən çətini ifadır. Çünki bu ifada böyük şairə onun mövqeyini, Azərbaycan ədəbiyyatındakı mövqeyinə olan münasibət də özünü bir uzə verməlidir. Şövkət xanım bu işin öhdəsindən bacarıqla gəlib. Həq mənəm, həq məndədir. Həq söylərəm, həq söylərəm, söylərəm, söylərəm. Sadiqəm yolunda səddək söylərəm, səddək söylərəm. Mən suram daim, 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 daim. Ələr həq söylərəm. Xatirəsi hər zaman qəlblərdədir Şövkət xanımın və onun vəfatından sonra küçələrdən birinə Şövkət xanımın adı verildi. Və bu küçədə bir simvol da var. Şövkət xanımdan onun sələfinin kim olduğunu soruşanda böyük məmnuniyyətlə və düşünmədən cavab vermişdi. Əlbəttə var, bu Flora Kərimovadır. Siz təsadüfə diqqət yetirirsiniz. Flora xanım, Şövkət xanımın adını daşıyan küçədə yaşayır. İfalarında hər zaman onun məktəbi olduğunu vurğulayır özünün sənət və səhnə mədəniyyəti ilə. Və bu, layiqli bir davamçıdır. Çox minnətdaram bu günləri. Mənim ardıcılarımdan biri, Flora xanım mənim ən sevimli müğənnimdir. Mənim məclisimdə iştirak edir. Mən ona görə xoşbaxtam ki, Flora xanımın ifası mənim hər tərəfli xoşuma gəlir. Həm səs, həm mahnı ilə çox düzgün hərəkət eləmək, sözü musiqiyə qardaş gətirmək, bu özü müğənninin ən böyük zirvəsi və məharətidir. Mən təşəkkürümü bildirirəm. Flora xanıma, əgər sözü varsa. Əgər burada iştirak edirsiniz, yayın deməyə sizin sözünüz vardır. Mən çox xoşbaxtım. Şövkət xanım, mənim sözüm çoxdur. Sizin yanınızda mən özümü heç vaxt da sənətkar saymamışam. Çünki sizin sənətiniz elə bir zirvədədir ki, o mənim üçün əl çatmaz bir zirvədədir. Gələndə mənə dedilər ki, siz təbiidir, mən müğənniyəm, sizə bir mahnı ithaf eləməliydim. Ancaq indi mən ekran qarşısında deyirəm ki, mən ancaq mahnılarımı, yox, mənim mahnılarım çoxdur. Çox çətin idi o mahnıların arasında ən gözəlini seçmək. Mən öz yaradıcılığımı sizə ithaf edirəm. Həyatı boyu amalı Azərbaycan musiqisi, Azərbaycan mədəniyyəti, Azərbaycan səhnəsi, bu səhnəyə gərəkli olmaq, lazım olan tərzdə ifa eləmək və sona qədər, birinci çıxışından son çıxışına qədər o xanım xatınlığı qoruyub saxlamaq. Təsəvvür edin ki, 50-ci illərdə Şövkət xanıma mahnının sözləri həsr olunub. Səməd Vurğun özü yazıb, oxu gözəl. Və Şövkət xanımın 70 illik yubileyində bu mahnını özünə məxsus tərzdə ifa ediblər. Gülağa Məmmədovla Şövkət xanım, bu gün də ehtiyacımız var bu mahnıya, bu sənətə, bu mədəniyyətə, bu səhnə mədəniyyətinə, ifaçılıq mədəniyyətinə. Qoy oxusun, qoy səsi gəlsin Şövkət xanımın həmişə. Biz buna yalnız sevinəcəyik. Karvan, karvan, göydə qutlar köçür,
öz bəxtinə hər kəs bir gərsəkin qocalır ömür keçir gün keçir oxur şəkər, qoy səsin ürəklərdə kaman kimi titrəsin. Oxur şəkər, qoy səsin ürəklərdə kaman kimi titrəsin.